Gecə saatlarında Rusiya ordusu Ukrayna lideri Volodimir Zelenskinin doğulduğu şəhər olan Krivoyroqa pilotsuz uçuş aparatları ilə hücum edib. Bu barədə Dnipropetrovskun qubernatoru Sergey Lisak məlumat yayıb. Ukraynanın hava hücumundan müdafiə sistemi İran istehsalı olan 6 şahid puasını sıradan çıxarıb. Ümumilikdə iyulun 14-də Rusiyanın havaya buraxdığı 17 drondan 16-sı vurulub. Rusiyanın hücumu nəticəsində isə Krivoyrok şəhərində bir ofis və 2 yaşayış binası dağıdılıb.